Bizim dolanışımız kesseniz. Mən sizin qəbirsanlıqda olan, yatan nənən Lucia Sergeyevna Minasyanın və onun həyat yoldaşı Başəliyev Orucun qəbri önündə uzanıb bütün jurnalistləri çağırıb aclıq aksiyasına başlayacağım. Bərdə rayon sakini Mikhailov Zahid, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə müraciət ünvanlayıb. Rayon sakini iddia edir ki, hazırki nazirin nənəsi Lucia Minasyan milliyyətcə erməni olub və bildirir ki, əgər onun və ailə üzvlərinin sosial təqaüdləri kəsilərsə, o, Lucia Minasyanın məzarı başında aclıq aksiyası elan edəcək. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini çıxlandırmağa hazırıq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə, Bərdə şəhəri İsmət Qayıbov küçəsi 66 yaşlı Mikhailov Zahid Pirovlu tərəfindən müraciət. Siz bu günləri Azərbaycanın nə qədər əmək hüququna malik olan pensionerlər və onların əksəriyyətinin pensiyasını kəsirsiniz. Fikirləşmirsiniz ki, bu insanlar nə ilə dolanmalıdır? Mən açığı sizə deyirəm, mənim və ailə üzvlərimin hər hansının bir pensiya hüququndan siz məhrum eləsəniz, bizim dolanışığımız kəssəniz, mən sizin qəbirsanlıqda olan, yatan nənən Lucia Sergeyevna Minasyanın və onun həyat yoldaşı Başəliyev Orucun qəbri önündə uzanıb bütün jurnalistləri çağırıb aclıq aksiyasına başlayacağım. Həmin Oruç Başəliyev, arvadı erməni, sənin nənən və baban. Buyurun, buyurun, bax, bax, qoy, millət baxsın. Bax, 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 baxın. Mirzəm Belkum, Mirzəm Belkum, Başəliyev üstünə Oruç, üstünə yazılıb Başəliyev Oruç. 1970-ci ildə Azərnəşr tərəfindən buraxılıb. Sizin babanız, arvadı erməni olmanla bərabər eyni zamanda həddindən artıq erməni xalqına, erməni millətinə, erməni mədəniyyətinə, erməni hər bir erməninin hər bir şeyinə bağlı bir insan olur. Bu kitabı, bu dissertasiyanı müdafiə eləməklə tarix elmləri namizəd olur. Babam Başəliyev Oruç. Bəli, indi bu günləri erməniyə bağlılığın olan bir adamlar bu günləri bizi idarə edirlər. Bizim əmək hüququmuzu, bizim pensiyalarımızı onlar verir. Hər bir vətəndaş vursun internetə. Vursun internetə. Baxsın ki, Mirzə Melkumxan İran ermənisi kim olub? Melkumyan. İran ermənisi. Buyurun, baxın. Bax. Sahil Babayevin babası kitabın üzü məndədir. Bir kitab məndə olub vaxtı ilə. Bu günləri tamamilə ermənilərə bağlı olan adamlar Azərbaycan xalqına zülm eləyir. Mən sizə xəbərdarlıq eləyirəm. Heç kəsinə qorxuzmuram, nöyürmürəm. Sivil qaydada. Əgər mənim və ailə üzvlərimin pensiyasını kəssəniz, Bərdə qəbirsanlığında gedib, nənənin qəbrinin üstündə, babanın qəbrinin üstündə gedib uzanıb orada aclıq aksiyasına başlayacağım. Bunu mən sizə deyirəm.